Dəyərli kanal izləyicilərimiz, YouTube kanalına abunə olmağı unutmayın. Baxın, belə gözəl evlərimiz satışa çıxanda ilk sizin xəbəriniz olsun. Deməli, bu evimiz satılıb. Bu evimiz isə hal-hazırda satışdadır. Fasadı təzə vurulub, yeni vurulub. Allahın izni ilə bu da satılacaq. Tələsin, çox əlverişli variantdır, əlverişli evdir bugünkü gün üçün. Üzü yola baxan evdir, küçəsi çox genişdir. Marşruta cəmi 100 metr məsafədədir, məktəbə 200 metr məsafədədir. Suyu, qazı, işığı hər biri daimidir, kanalizasiyası mərkəzidir. Əmlak bazarında ən geniş üç otaqlardan biridir. Bura həyətyan sahəmizdir, maşın daxil olur. Həyətyan sahəsinə baxın burada da yer verilib. İstəsəz tometləri çıxarıb burada ağac falan əkə bilərsiniz. Yetərincə kürsülüdür, hardasa 8 daş evimiz kürsüdədir. Bura evimizin giriş hissəsidir. Girişdən solda baxın belə bir qonaq otağımızdır. Bura evimizin hamam sanuzelidir. Aksesuarlarına qədər ev yiyəsi hədiyyə olaraq quraşdırıb. Bura evimizin bir yataq otağıdır. Bura isə evimizin digər yataq otağıdır. Bura mətbəximizdir. Gördüyünüz kimi su xətti, qaz xətti, işıq xətti, kanalizasiya xətti hər biri çəkilib. Hətta aspirator üçün tokuna qədər ev yiyəsi düşünüb çəkib. Pəncərələri şəbəkədir. Qiymət 75 min manatdır. Masazırdadır. Məktəbdən 200 metr, marşrutdan 100 metr məsafədədir. Sənədimiz paket kupçadır. Real alıcılara endirim olunacaq. Sağ olun, salamat qalın.